Azərbaycanda kişi müəllimlərin sayı əvvəlki illərlə müqayisədə xeyli azalıb. Elm və Təhsil Nazirliyindən aldığımız son statistikadan məktəblərdə gender bərabərsizliyi kəskin şəkildə bəlli olur. Yəni, hazırda dövlət ümumi təhsil müəssisələrində 137 minə yaxın müəllim çalışır ki, onlardan 21 minə yaxını kişi müəllimlərdir. Hər nə qədər bu ixtisasa marağın artırılması üçün H1 və H2-nin tətbiqindən tutmuş bir sıra iri miqyaslı layihələr həyata keçirilsə də, məktəb müəllimləri arasında gender bərabərsizliyi özünü açıq-aydın bir uza verir. Rastlaşdığımız kişi müəllimlərin əksəriyyəti isə fiziki tərbiyə və ya hərbi müəllimlərdir. İbrahim, sizin məktəbdə kişi müəllim var? Bəli. Hansı fənni tədris edirsiniz? Fiziki tərbiyə, bir də hərbi. Mənim qardaşımın oğlan müəllimi var. Hansı fənni deyirlər? İdman müəllimi. Hərbi dərsin və idman dərsi. Ancaq hərbi və idman. Bəli. Ekspertlərin fikrincə, müəllimlərin məvacibində zaman-zaman artımlar olsa da, kişilərin bu sahəyə cəlb edilməsi prosesi zəif gedir. Verilən əmək haqqı qane edici olmadığından kişi müəllimlərin azlığı gözlənilən aldır. Bəs kişilərin məktəbə geri qaytarılması üçün hansı tədbirlər görülməlidir? Çıxış yolu nədir? Kişi müəllimlərin əksəriyyəti ya kurslardadır, ya da ki, bir çox da demək olar ki, fərdi şəkildə repetitor kimi fəaliyyət göstərirlər. Çünki belə daha çox qazanırlar. Dövlət məktəbinin onlara verdiyi maaşdan qat-qat artıq qazanırlar və niyə də o vaxtını həmin kişi müəllim öz dəyərli vaxtını səhərdən axşama kimi məktəbdə keçirsin. Və diqqət eləyində görürük ki, dövlət məktəblərində ancaq fiziki tərbiyə müəllimi ola bilər. Kişi müəllimləri cəlb eləməkdən ötürü dövlət məktəblərinə onların maaşı biraz daha fərqli hesablansın, hətta daha çox hesablansın. Digər tərəfdən ekspertlər məktəbdə təlim tədrisin yalnız bir cins tərəfindən aparılmasının mənfi nəticələrinin olacağından narahatdılar. Bugün auditoriya şagird gedir bağça istiqamətində ona dəstək müəllim xanımlardır. İbtidai təhsil pilləsinə gedir və ya da məktəbə hazırlığa yenə xanımlardır. Yuxarı təhsil pilləsinə gəlir, yenə də dərs yiyən müəllimlərin böyük əksəriyyəti xanımlardır. Və belə olduğu təqdirdə istər oğlan şagirdlər olsun, istər qız şagirdlər olsun, həmin o xanım xarakterini artıq yavaş-yavaş özlərinə götürürlər, müəyyən çağırırlar, müəyyən detalları yansıtmağa başlayırlar. Və bu da cəmiyyət üçün əlbəttə ki, böyük bir bəladır və biz bunun məntiqi nəticəsini indi görürük və bir neçə ildən sonra daha qlobal, daha bərbad formada görəcəyik. Ona görə də düşünürəm ki, gec olmadan əlbəttə kişi müəllimlə təhsil sisteminə qayıtmalıdır. Nə deyək? Sadəcə onu deyə bilərik ki, mərhum Dante Alighieri təhsilin çörək və sudan sonra xalqın əsas zəruri ehtiyacı olduğunu desə də, bəlkə də bu ehtiyacın ancaq və ancaq qadınlar tərəfindən ödənilməsindən xəbərsiz idi. Aytən Sakitqızı, Rasim Bəhrami, APA TV.